Fevral ayının 3-ündə Dövlət Sərhəd Xidmətinin Yevlaq şəhərində yerləşən hərbi hissəsində müddətdən artıq həqiqi hərbi xidmət qulluqçusu çavuş Nəbatəlızadə Ceyhun Şahin oğlu qeyri-döyüş şəraitində vəfat edib. Bu barədə Dövlət Sərhəd Xidmətinin mətbuat mərkəzindən məlumat verilib. Bildirilib ki, Dövlət Sərhəd Xidmətinin rəhbər vəzifəli şəxsləri hadisə yerinə ezam olunublar. Hadisə ilə əlaqədar prokurorluq orqanlarının əməkdaşları ilə birlikdə araşdırma tədbirləri həyata keçirilir.